Et-Tekvir, Sarınma Suresi, Mekke'de nazil olmuştur, 29 ayedir. Bismillahirrahmanirrahim. 1. Güneş emmame kimi sarınıp büküləcəyi, sönəcəyi zaman. 2. Ulduzlar göydən qopub yağış dənələri kimi yerə səpələnəcəyi zaman. 3. Dağlar yerindən qopardılacağı, toz kimi havada uçacağı zaman. 4. Bədəvi ərəblərin çox əziz tutduğu boğaz dəvələr başlı başına buraxılacağı zaman. 5. Vəhşi heyvanlar bir-birindən qisas almaq üçün bir yerə toplanacağı zaman. 6. Dənizlər od tutub yanacağı və ya dolub daşacağı zaman. 7. Ruhlar bədənlərə qovuşacağı zaman. 8. Diri-diri torpağa gömülən körpə qızdan. 9. Axı o hansı günaha görə öldürüldü deyə soruşulacağı zaman. 10. Əməl dəftərləri açılacağı zaman. 11. Göy yerindən qopardılacağı və ya büküləcəyi zaman. 12. Cəhənnəm alovlandırılacağı zaman. 13. Və cənnət möminlərə yaxınlaşdırılacağı zaman. 14. Hər kəs dünyada bugünkü günə özü üçün yaxşı, pis, nə hazır etdiyini biləcəkdir. 15. And içirəm gecə yanıb gündüz sönən ulduzlara. 16. Günəşlə, ayla seyr edib onlar batdığı zaman gizlənən səyyarələrə, zühələ, müştəriyə, mərrixə, zöhrəyə və ütaridə. 17. Qaralmaqda olan gecəyə, yaxud qaralmaqda və çəkilməkdə olan gecəyə. 18. Və sökülməkdə olan dan yerinə ki. 19. Bu Qur'an Allah dərgahında çox möhtərəm olan bir elçinin Cəbrailin gətirdiyi kəlamdır. 20. Elə bir elçi ki, çox qüvvətlidir, ərşin sahibi Allah yanında çox hörmətlidir, izzətlidir. 21. Elə bir elçi ki, mələklər arasında itayət ediləndir, həm də Allah yanında vəhə etibarlı müvəkkildir. 22. Ey Məkkə əhli, həqiqətən sizin dostunuz müşriklərin dediyi kimi divanə deyildir. 23. And olsun ki, Peyğəmbər onu Cəbrailı açıq ən uca üfüqdə gördü. 24. O, qeyb vəhi olduğu kimi təbliğ etmək və sizə öyrətmək barəsində xəsis deyildir. 25. O, Qur'an da məlun, Allahın rəhmətindən qovulmuş şeytanın sözü deyildir. 26. Elə isə siz ondan üz döndərib hara gedirsiniz? 27. O, aləmlər, bütün insanlar və cinlər üçün ancaq bir öyüd nəsihətdir. 28. Eləcə də sizdən doğru düz yolda olmaq istəyənlər üçün. 29. Onu da bilin ki,
aləmlərin Rəbbi olan Allah istəməsə, siz bunu istəyə bilməzsiniz. Yalnız Allah istəsə istəyə bilərsiniz. Siz insanlar həmişə Allahın qüdrəti, hökmü və iradəsi altındasınız. O, sizə bir şeyi istəməyincə, siz onu özünüzə istəyə bilməzsiniz. Ona görə də hər işdə Allaha təvəkkül edin.